Bu evdə namaz yaşandı. Bu evdə sevgi yaşandı. Bu evdə həyat boşandı. Həyat. Məni başıva dolandır. Hər şeyi boşalt. Ömür hayandır. Məni boşalt. Məni boşalt. Məni boşalt. Kəbin ağladır. Artıq talğadır. Talğadır nə? Üzüb qoşandır. Həyat. El yozur məni. Boşalt məni. Boşalt. Boşalt məni. Qoşa məni. Et qoşa məni. Duş başa məni. Sev yaşa məni. Alma boşa məni. Atma yaşa məni. Boşalt məni. Boşa məni. Satma yaşa məni. Boşa məni. Yalandan boşa məni. Boşalt məni. Ezan ehtiyacı var, yəni Ezan. Ezan şeirlərimdə nəyə ehtiyacın olduğunu dilə gətirib uşaqlar. Hə, yaxşı, siz danışmadan. Hə, option, super. Amma qəşəng dedin, ay, imtana